Qədim daş dövründə tədricən əhalinin sayı artdı və onlar daha geniş əraziyə yayıldılar. İnsanlar indiki Naxçıvan, Qarabağ və Qazax bölgələrində məskunlaşdılar. Qədim insanların bədən quruluşunda, alətlərin hazırlanmasında, təsərrüfatında və həyat tərzində böyük dəyişikliklər baş verdi. Qədim insanlar yeni tipli əmək alətləri hazırladılar. Bu onların inkişafı ilə əlaqədar olaraq meydana çıxdı. İlk dəfə olaraq iti uclu alətlər hazırlandı. Bu, qədim insanların həyatında mühüm rol oynadı. Bu dövrdə fərqli insan tipi olan Neandertallar da yaşamışdı. Onlar yaşamaq üçün özlərini açıq yaşayış yerlərində, mağaralarda və kamalarda yer hazırlayırdılar. Neandertal yaşayış məskənində insanın kəllə sümüyü tapılmışdır. Neandertallar yaşayış tikililərini əsasən nəhəng heyvanların sümüklərindən və iri qaya daşlarından düzəldirdilər. Neandertal insanların əsas məşğuliyyəti ovçuluq olmuşdur. Lakin onlar təbiətin hazır nemətlərindən də istifadə etmişlər. Arxeoloji qazıntılar zamanı Neandertalların qəbirləri aşkar olunmuşdur. Deməli, Neandertal insanların dəfn mərasimi olmuş və artıq onlarda bəzi dini görüşlər formalaşmağa başlamışdır. Qədim insanlar müəyyən etmişlər ki, çaxmaq daşından istənilən formada əmək adətləri hazırlamaq olur. Azıq düşərgəsində yaşayan insanlar əmək alətlərini çaxmaq daşından hazırlamışlar. Azərbaycanda Neandertal adamın qalığı, bu sümüyü Urmiya gölü yaxınlığında Tamtama mağarasından aşkar edilmişdir. Bu tapıntı 40 min, 50 min il əvvələ aiddir və ibtidai insanların Azərbaycan ərazisində ən qədim çağlardan davamlı yaşadığını sübut edir. Tamtama mağarasından çoxlu maral, öküz at sümükləri də tapılmışdır. Təxminən 35 min il bundan əvvəl Azərbaycan ərazisində ağıllı insan yaşamağa başlamışdır. İnsan fiziki və əqli cəhətdən daha da inkişaf etdi. Əmək fəaliyyətinin artması, şuur və düşüncənin inkişafı tədricən səsli nitqin yaranmasına səbəb oldu. Səsli nitq ilk vaxtlar tək-tək sadə səslərdən ibarət idi. Tədricən belə səslərin birləşməsindən sözlər yaranmışdır. Bu dövrdə ulu icmanı qəbilə icması əvəz etdi. Onun əsasını qan qohumu olan insanların birliyi təşkil edirdi. Qadın qəbilənin həyatında mühüm rol oynayırdı. Onlar uşaqların qayğısına qalır, yığıcılıqla məşğul olur, odu qoruyub saxlayır və yemək hazırlayırdılar. Buna görə qəbilədə ana üstün yer tutur, nəsil ana xətti ilə müəyyən olunurdu. Bu, tarixdə ana xaqanlığı, matriarxat çağıdır. 12 min illikdən Azərbaycan ərazisində ortadaş dövrü və ya mezolit adlanan dövr başlandı. Mezolit dövründə yaşayış üçün daha əlverişli iqlim şəraiti var idi. Qəbilə icmasında yaşayan insanlar əsasən ovçuluq, yığıcılıq və balıqçılıqla məşğul olurdular.